Cənab Prezident, yeni inşa edilmiş Kəlbəcər gəmisi istismar üçün hazırdır. Gəmisinin sədri Rauf Bey. Xoş gəlmişsiniz. Azərbaycan Xəzər Dəniz Gəmisiliyi Qapalı Səhmdar Cəmiyyətinin sədri Rauf Vəliyev dövlətimizin başçısına görülən işlər barədə məlumat verdi. Dünyada pandemiyanın davam etməsi və iqtisadi maliyyə böhranının yaratdığı problemlər fonunda Azərbaycanda Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkə iqtisadiyyatının bütün sahələrinin inkişafı tam təmin olunur. Bugün Azərbaycan strateji əhəmiyyət kəsb edən məhsulları artıq özü istehsal edir. Bakı Gəmi Qayırma Zavodunda gəmilərin istehsalı, o cümlədən Kəlbəcər neft daşıyan tankerinin istehsal olunaraq istismara verilməsi bunun əyani təzahürüdür. Şübhəsiz ki, bu cür mühüm əhəmiyyətə malik istehsalın ölkəmizdə təmin olunması iqtisadi qüdrətimizi və Azərbaycanda icra olunan böyük sosial-iqtisadi infrastruktur layihələrinin ardıcıl şəkildə davam etməsini nümayiş etdirməklə, gəmiçiliyin fəaliyyətinin şaxələndirilməsi ilə bağlı görülən işlərin həcmini də aydın şəkildə göstərir. Kəlbəcər neft daşıyan tankerinin inşası eyni zamanda son illərdə yeni gəmilərin tikintisi və donanmaların yenilənməsi istiqamətində həyata keçirilən geniş miqyaslı tədbirlərin tərkib hissəsidir. Gəmiçiliyin strateji inkişaf planına uyğun olaraq son illərdə 18 gəmi istismara verilib. Bu da ölkəmizin Xəzərdə aparıcı mövqeyinin qorunub saxlanılmasında, Azərbaycan ərazisindən artan tranzit yük daşımalarında yaranan tələbatın ödənilməsində və dənizdə neft-qaz layihələrinin uğurla icrasında mühüm əhəmiyyət kəsb edir. Uzunluğu 141, eni 16,9 metr olan Kəlbəcər tankerinin daimi heyəti 15 nəfərdən ibarətdir. Deadweight-i, yük götürmə qabiliyyəti 7800 ton olan tankerdə dünyanın aparıcı şirkətlərinin avadanlıqları quraşdırılıb. Tankerin texniki göstəriciləri, xüsusilə suya oturumu digərlərlə müqayisədə maksimum yük götürməklə Xəzər hövzəsində nisbətən dayaz limanlara daxil olma və Xəzərdən kənara yük daşımasına imkan yaradır. Yeni tanker Bakı Gəmi Qayırma Zavodunun 2019-cu ildə təhvil verdiyi və hazırda Qara Dəniz, Aralıq Dənizi hövzələrində üzən Laçın tankeri ilə eyni tiplidir. 4 ədəd bu cür tanker sifariş verilib ki, hazırda yerli mütəxəssislər tərəfindən onların ikisinin tikintisi davam etdirilir. Gəmilərin tikintisi əsasən Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin mənfəəti hesabına maliyyələşir. Bu da yerli gəmi tikintisi sənayesinin inkişafına töhfə verir. Hazırda Qara və Aralıq dənizləri hövzələrində Azərbaycan bayrağı altında 8 quru yük gəmisi və 3 tanker olmaqla 11 gəmi istismar olunur. Heyəti yalnız yerli mütəxəssislərdən ibarət olan bu gəmilər tanınmış dövlət mədəniyyət xadimlərimizin, rayon və şəhərlərimizin adlarını daşıyır. Bu ilin sonuna kimi Prezident Heydər Əliyev, Kəlbəcər və Şuşa tankerlərinin də Xəzərdən kənarda, o cümlədən Baltik və Şimal dənizlərinə çıxışı təmin olunacaq.